Mən bir dəfə tarixdə baxırdım. O qadınlar ki, onlar daha üstün qərar verilib, Peyğəmbər sallallahu alayhi və səllamin dili ilə hətta kamilliy zirvəsinə çatanlar deyilib onlara. Wa kamula min kamul minar rijal kathirun wa amma minan nisa illa arba cilərdən kamilliyə çatan çox olub. Əlbəttə bu kamilliyə çatan çox olub. Biz iftihar eləməyəyizi deyir peyğəmbər. Yo, peyğəmbərləri deyir. Amma qadınlardan axı peyğəmbərliyə yetişən olmayıb. Qadınlardan peyğəmbər Allah seçməyib. Bilirsiz niyə? Ona görə yox ha, qadın aşağıdır. Uzun illər kütbəyin din təbliğatçıları belə təbliğət eləyiblər. Qadının üstün olsaydı peyğəmbər olardı. Gə bu söz tapıb. Aksinə qadının üstünlüyünə görə peyğəmbər seçməyib ondan Allah. Amma hansı cəhətdən üstünlüyünə görə? Hansı cəhətdən? Peyğəmbərlik ictimai vəzifədir. İctimai vəzifədə təhqirə məruz qalırsan ta izah eləməyə vaxt yoxdur. Kəlmə-kəlmə deyirəm. Hər cümlə özü izahi qalsın səhətəbizə. Hər ictimai vəzifədə təqdirə məruz qalırsan. Ola bilməz bir adam ictimai yük götürsün çiyininə, desin heç kəs mənə heç nə deməsin, ola bilməz. Ola bilməz. Təqdir edəcəklər, söz deyəcəklər, hətta bəzi həyasız olacaq əl də qaldıracaq. Qadın o qədər Allah yanında incədir, zərifdir, gözəldir, həya, ismat rəmzidir. Ona görə Allah istəmədi ki, qadın təhqirə məruz qalsın. Bu da izahı. Buna görə Allah seçmədi onlardan. Onların ismatinə görə, həyasına görə onlara qiymət verdiyinə görə Ona görə peyğəmbər (s.ə.s) buyurdu ki, kişilərdən peyğəmbərlik məqamı çölərə lazımdır. Onlara kamilliyət çatan çox olub, amma qadınlardan dördü həmən məqama çatıb. Peyğəmbər olmayıblar, amma peyğəmbərlik məqamına çatıblar, yetişiblər o. Kimlərdir bula? Asiya xan. Firənnə yaxşı yoldaş. Hz. Məryəm, xanım Xədicə, xanım Fatiməz-Zəhra (s.ə.v). Mən indi bu dörd xanımı bir-bir oxuyuram. Çoxdan oxuyuram. Görün bunlarda nə var? İbadət məlumdur. İbadət məlumdur. İtaət məlumdur. Qiymət verən, olaraq onları dəyərləndirən başqa nə var ki, digərlərində olmayan? Nə görsəm yaxşıdır. Gördüm Asiya xanım öz zamanında ilahi hüccət olan Musa üçün canını verir. Hazreti Məryəm öz zamanındakı ilahi hüccət İsa üçün canını verir. Xanım düzdür. Şahid olmadı İsadan sonra dünyasında eşbəzət Məryəm, amma bütün canını qoyub İsa yolundu. Hazreti Xadice öz zamanında ilahi hüccətə xidmətində olub bütün nəyi varsa onun. Hazreti Fatimə də ilahi hüccət Hazreti Əliyə qurban.